Mərhum xalq artisti Hacıbaba Bağırovun həyat yoldaşı Arzu Bağırova, qaynınası və qızı Şöylə Zarla Günaydın proqramına qatılıb. Axşam az xəbər verir ki, Şöylə Türkiyədə təhsil aldığını bildirib. Dövlət İdarəçiliyi Akademiyasını oxuyuram. Siyasətə marağım olub. İnsan və öz hüquqlarımı bilmək üçün bu sahəni seçmişəm. Biraz çətindir orada təhsil almaq. Amma çalışmaq lazımdır. Oxumaq üçün oranı seçsəm də Azərbaycana qayıdacağım. Dövlət işində işləmək istəyirəm. Şöylə birinci kursda oxuduğunu və ingilis dilində təhsil aldığını əlavə edib.